Ukrayna hərbiçiləri çox sayda Rusiya hərbiçisini əsir götürüb. Rəsmi rəqəmlərə görə Rusiya ordusunun əsir götürmüş hərbiçilərinin sayı 200 nəfərə çatıb. Sosial şəbəkələrdə Rusiyalı əsirlərin növbəti görüntüləri yayılıb. Videoda əlləri bağlanmış Rusiyalı hərbiçilər Ukraynalı hərbiçilərin müşayiəti ilə təyinat nöqtəsinə doğru hərəkət edir. Bundan əlavə ölkənin Sumi şəhərində gedən ağır döyüşlərdən sonra çəkilmiş görüntülər də yayılıb. Belə ki, sözü gedən kadrlarda Rusiya ordusunun atıb qaçdığı hərbi texnikalar nəzərə çarpır.